Hər birinizi salamlayıram əziz tələbələr. Ümid edirəm yaxşısınız. Bu gün sizlerle İngilis dili fənnindən olacaq 25 sualdan ibarət bir sınaq işləyəcəyik sizinlə. Sınağımızı 6-cı sualdan başlayırıq çünki ilk 5 sual listening-ə aid olduğu üçün artıq listening materiallarını da sizinlə daha sonra paylaşmağı düşünürəm ayrı olaraq, ayrıca bir video olaraq. Ona görə 6-cı sualdan başlayıram lakin testə başlamadan öncə ilk öncə hər birinizi qarşıdan gələn yeni il münasibəti ilə səm miqabla təbrik edirəm. Dərslərinizdə müvəffəqiyyətlər arzu edirəm indid edirəm ki 9-sinif buraxılış imtahanı və 11-ci sinifdə artıq son məzun olduqdan sonra artıq istədiyiniz ixtisasa, istədiyiniz universitetə yüksək bal toplayaraq qəbul olmağınızı diləyirəm, ali məktəbə qəbul olmalısınız sizə canı göldən arzulayaram. İndi isə gəlin testimizə başlayaq. Karandaşımızı seçək. Aha gəlin bu dəfə turuncu rəngi seçək. Aha. Bir az yaxınlaşdırım. 6-cı sualdan başlayırıq. Choose the correct variant aha düzgün variantı seçməliyik. Burada sual əvəzlikləri verilib və baxsaq, əgər fel ilə zərf fel ilə burada deməli bizim əvəz əvəzlik əvəzliklə bağlıyıb və ortada hansı bir sual əvəzliyini yaza bilərik. What mümkündür, what ola bilər. Whenə baxsaq əgər, when-dən əvvəl yox, when-dən sonra olmalıdır. Feil ayrıca when-dən sonra köməkçi sual ədədi gəlməli idi. V-yə də buna aidd idi dediklərimə. Zət bağlacısı ümumiyyətlə cansızlar bir-birinə bağlayır. Plus isə kiminkidir məktəb və bundan sonra isim gəlməlidir, lakin burada əvəzlik tələb. Ona görə cavabımız olacaq A variantı. What you will spend your salary on? Yəni ümumi maaşı nəyə xərcləyirsən? A variantı prepositionla davam edirik, söz önləri. Deməli running, run ümumiyyətlə istifadə olunma bir feili birləşmədir. Run out olmalıdır. Ayrıca burada off verib, ümumiyyətlə off, iki off-la ümumiyyətlə istifadə olunur. About of olmur. Off to olmur. Around of ola bilər, amma to get rid to ola bilməz. Rid ümumiyyətlə off-na istifadə olunmalıdır. To get rid of və to get to running out of bu bir feilə bir birləşmədir. running out of və to get rid of. Aha, ona görə cavabımız olacaq elə A variantı. Məcəl nömrədən davam edirik. Gəlin baxaq birincisinə. Is-dən başlayıb amma bu cümlənin indiki sadə zaman olduğunu bildirmir. İkinci tərəfə baxsaq, əgər sual formasında verilib, was sold is də deməli bu keçmiş sadə zamanın. Deməli məcəl növüdür cümləmizi iki yerə bölək. Burda isə keçmiş davamici zaman verilib. Being repaired bu şəkildə düzəlir. Bəli, bunun a, hər birinin də zaman forması verilib. Cümləmiz düzgün şəkildədir. Which də sual əvəzliyimizdir. Bir aid edəcək. Aid oldu. Bir aid oldu, düz oldu. 2-ə baxaq. They have been so excited about news. Burda səhv olan nədir? Çünki news cümlənin tamamlığı olmalıdı cümlənin mübtədası amma z yox olmalı idi cümlə byzen. Byzen. İndiki bitmiş zamanda have has üstəg participle-a çevrilir binə amma dediyimiz kimi səhv verilən burada nədir? Səhv olan budur ki, z cümlənin mübtəda tamamlıq çevirməlidir, tamamlıq mübtədaya çevirməlidir. Ona görə iki səhvdir. Gəlin uyğunluğu da müəyyən edək. Deməli, C variantı çıxdı, D variantı çıxdı havaya da çıxdı qaldı 1 3 və 1 4 3-ə baxsaq əgər yenə are you really interested in sport? Yəni interested də veribsə bunun hansı zaman olduqunu vermir. Interested sadəcə olaraq düzəlmir. Ya olmalı idi was interested or are you were interested ya da keçmişdə anlamı keçmiş bitmiş zamanda had interested olmalıdı amma ümumiyyətlə bu səhv də və are ilə başladığı üçün səhvdir. Ona görə 3-ü də atsaq əgər ümumiyyətlə bura məsələn bir nümunə olaraq yazıram verb Ümumiyyətlə çünki felimiz bu şəkildə sadə olaraq qala bilməz. Bunun üstünə bir bir zaman forması əlavə olunmalıdır. Və 4-ə baxsaq, bəli, 4 düzdür. Had keçmiş bitmişdə had cümlənin qarşısına gedir. Daha sonra tamamlığımız cümlənin ipdası olub, been-dən verilib. Bəli, düzdür. Been cancelled cümlənin elə felidir. By your for your own work which is useless. Bəli, cümlənin bu tərəfinə heç baxma ehtiyacı yoxdur nəsam bu tərəfə bu əlavə hissəcisidir. Əsas cümlə bura qədər olan hissəcisidir və bu qədər hissəcis də düzdür. Cavabımız olacaq 1.4. Növbət sual. Negative sentences, inkar cümlələrini seçməliyik. Gəlin baxaq. A variantda baxsaq əgər, could-dan verililib. Biz bilirik ki can-in ekvivalenti to be able todur. Düzdürmü? To be to be to be able to də burada couldn't verililib. Could-dan ola bilər. I couldn't do it without any help. Bunu heç bir kömək olmadan həll edə bilmədim, bacarmadım. Amma bu tam olaraq biz neqativ ya inkar cümləsi saymırıq. Çünki "any" eyni var. "Any" inkar cümlələrdə işlənir, amma couldn't-dan istifadə olunması düz deyil. Burada could-un ümumiyyətlə ə, məsələn keçmiş zaman forma formatında biz desək can-ın yerinə biz yaza bilərdik was able to. Ayda da was I wasn't able to do it without any help. Çünkü do çok bo was wasn't. Done. Was werenə istifadə olunduğu üçün cavabımız olmalı idi. I wasn't able to do it və kəndə to nə istifadə olunmur. To do it without any help. Ona görə cavabımız olmalı idi. Bo da istifadə etsə artıq to nə istifadə edə bilərik. Ona görəc A variantını tullasaq B variantı refuse deməkdir. Refuse reject bunlar hər biri də internet məhəllə rədd etmək deməkdir. Amma bu söz inkar məna versiyasıdır, inkar cümlənə mələ gətirmir. Ona görə də b variantı da səhvdir. Refuse-də görə inkarlıq yoxdur. C variantı never hardly. Never hardly hər də nəyəs istifadə olunmur. C cümlədə birnə harda da inkar olduğu üçün bir cümlədə inkarə istifadə edə bilmərik. Aha, səhvdir. Çaşıb işarə elədim. D varianta baxsaq hələ ki düzdür. Enough you can't help us to manage the issues. E varianta baxsaq was no sign inkarı bu şəkildə düzəlsə də artiklən istifadə olunmalı idi. Yəni e artikl səhvdir. Gəlin e-ni üstünə istifadə edin ki götürüm ki. Biləsiniz ki burada nəyi qeyd etdim. Burada səhv olan artiklən istifadə olunmasındır. O artiklən istifadə olunmur. Yəni deməli inkarı da səhv düzəltmişik. Elə cavabımız olacaq D variantı. "Any of you can help us to manage the issues." Sual formasıdır. Bəli. Cavabımız oldu D variantı. 10-cu sual justa verilib, altını xətcəkilmiş sözə sual veririk. Justdsa biz bunu when-lə və what time-la cavabını sual verə bilərik. How long-la sual verəcəyik, amma how long da ago cümlənin axırına keçməli idi. C variantını açsaq, how long sual əvəzliyimiz verilib. have indiki bitmiş aha the workers been repaired. Belə cavabımız olacaq elə. E variantı. Sual cümləsinin düzgün quruluşuna görə də E variantı oldu. Aha, burada mətn tipli testlərimizə davam edirik artıq. Gəlin. Mətnə axıra qədər oxumaq fərziyəti yoxdur. Biz ümumi olaraq baxsaq əgər, look through etsək, biz burada biləcəyik ki, mətn təqribən nədən söhbətdən gedir. Robert Kiyosaki haqqında məlumat verir ki, məşhur biznesmendir və 15 şəxsi faynans, yəni maliyyə kitabını, finans kitabını, ümumiyyətlə Məlldefər və Rich Dad Poor kitabıyla. Ümumiyyətlə kitabına tərcümə olunmur. Yəni varlı və varlı ata, kasıb ata bir növ kitabıyla daha çox məşhurllaşıb ilk dəfə olaraq of all time hər zamanəsində ilk kitabı first verilib də first ikinci kitabı və ikinci kitabıyla da elə hər zaman bir növ məşhur olmağa başlamışdır. Onun successləri, uğurları haqqında məlumat verilib. 2000-ci ildə nə olub? Belə baş verib. What the main idea verilib cümlənin ümumiyyətlə kitabın məşhər əsas hissəsinin nədən ibarət olduğunu. Gəlin testlərimizə baxaq. The passage is mainly about cümlə nədən? Ümumiyyətlə mətn nədən bəhs edir? Burada verilib ki aktiv olmağın yol aktiv olmanın yolları ümid aktivlikdən getmiş söhbət. Finansdan sual gedir. D variantı səhvdir. Avoiding losses ümumiyyətlə uduzmaqdan, itirmədən qaçmaq bu ilə əlaqəsi yoxdur. Hər hansı bir biznesmenin kitabından getmir söhbət. Burada söhbət finansial, financial, financial bilikdən şeydən gedir ki, məsələn, finansial risk də olmayacaq çünki riskdən yox əslində independent ümumiyyətlə ə, maliyyəçi və müstəqil insanlardan gəlir söhbət. Bunlardan biri də kiyasakirdir. Cavabımız olacaq B variantı. Növbəti sual mətndə aid olmayan şeyləri götürəcək. Ki burada nə aid deyil? Which are true? Aid olanları götürəcək. Gəlin baxaq. Rich and poor is said to be the first personal finance book. Mən cümləni əvvəllər gördüm ki, baxın bayaq belə oxudum. Bu cümlədə Rich and dead, poor is claimed to be the first time personal finance book of all time. Bəli. Bax gördünüzsünüz ki, cümlədə verililib, bayaq da oxudum, gözümə sataşdı. Ona görə 1-i götürəcək, 1 aid olmuş olacaq. Düzləri soruşdu bizdən. Ona görə A variantı və C variantı getsə, ikinciyə baxaq. Deməli, the book was a great success before it was published. Daha çox deməli, ümumiyyətlə uğur qazanıb, nəinki deməli, published, nəşr olunmamışdan öncə. Baxaq görə nəşr olunmamışdan qabaq ə ümumiyyətlə publikasiya olunub. Yəni aha publishing verir burada. Before its uh, before its great success a lot of publishing houses rejected Kiasaki. Xeyr, burada baxın, cümləmiz səhvdir. Burada mətnə uyğun gəlmir. Rejected. Reject bəyə qeyd etdim ki, imitate, rejectdir. Refuse sözündən nədir sinonimidir? Ona görə 2 səhv olmuş olacaq. 2-ni atsaq əgər E variantı da getsə, deməli 5 beş düzdür. 5-ə çox vaxt itirmərim. Gəlin 4-də baxaq. Rich and Dearth pool contains topics related only to money. Gəlin görə ancaq puldan məbəhkədis bahs edir bu söhbət. Mən ümid eləmirəm ki, təkcə puldan söhbət getsin burda. Çünki the topics of the book are related to money, investic nəyinki? Pul haqqında, həmçinin pula, investisiya, maliyyə. Baxın burda görün nə qədər şey yazılıb. Economics, iqtisadiyyata ümumiyyətlə daha çox aiddir. Related. Ona görə 4-də səhv götürsək Aha, 4 də səhvdir. Cavabımız olacaq elə 1.5. 3-ə baxaq. Rich dad and poor is useless. Useless niyə? Useless söz şəkilçisi. Niyə? Lazımsız olsun, istifadəsiz olsun. Əlbəttə 3 də səhv olacaq. Məntiqi cəhtdən baxsaq, cavabımız olacaq D variantı. Aha, növbəti sual 13. Deməli, choose the correct variant according to the passage. Asset qeyd e, etdim kimi aktiv deməkdir. Aktivlər nəyidir bizim? Bizim gəlin baxaq. Buna ümumiyyətlə heç mətninə baxmaya ehtiyac yoxdur. Əgər cavab variantımıza baxsaq, A variantı uyğun gəlir. Çünki asset aktivlər bizim reduce isə nə deməkdir? Kiçidir, azaldır miqdarını. Yəni losses bizim itirməmizi, bizim ə, bir növ ə, losses, yani itirmək. Bizim şans ıı, necə izah edim? Yəni uğursuzluğumuzu bir növ losses, uğursuzluğumuzu bizim neyinədir? Aktivlərimiz bizim azaldır. Ona görə cavabımız olacaq A variantı. B varianta baxsaq cannot increase your income. Əlbəttə ki, niyə artırmasın? Cannot your can olmalı idi və ya profitable in future. Xeyr, aktivlərə yox, nə olacaq elə cavabımız və ya decrease in your value. Heç uh, niyə azaldısan ki, əksinə increase olar. Decrease yox, increase olar. Baxın, burada sinonim verilib. Aha. Növbəti sualımız 14. When did Robert Kiyosaki write his book? Bərdə mətndə qeyd etdiyim kimi, nə vaxt yazdı Kiyosaki mətnini? Only in 12th 2000. 2000, yəni 2000-ci ildə yazıb mətnini. Cavabımız olacaq B variant. Nəhayət, sonuncu 15-ci sualda mətniyə aid testimizi işləyirik. 15-in sualı bizə nə deyir? What does Kiyosaki book Rich and dirt, Poor Dad deal with? Nə ilə ümumiyyətlə aid idi? Nəyə bəhs edirdi? Elə məntiqi cəhtdən baxsaq, birə baxsaq əgər heç mətn oxumuram. Person shouldn't work for money. Ümumiyyətlə təkcə 1-dən söhdət gedir. Gəlin baxaq, hələ davam edək, hələ cavabı seçməyək. Financial losers can't be avoided. Ümumiyyətlə maliyyə uğursuzluğu ə, maliyyə uğursuzluğu Maliyyə horsuzluğundan qaçınmaq mümkün deyil. Bəli, aid etmək olar əslində, çünki maliyyə horsuzluğundan buradan qaçmaq da mümkün olmadığına. Həmçinin nəinki təkcə pul üçün, şəxsi inkişaf üçün, ekonomika üçün, yəni iqtisadiyyat üçün, daha sonra orta cümlənin mətnində də sə qeyd eləmişiz çox şeylər və yaxşı testdə işləmişdik. Aid olacaq 1, 2. Daha sonra baxaq. Aha, C, D variantları çıxdı, E variantına getdim. Ha. There is a common belief that buying assets isn't risky. Ə, deməli, nədir? Ə, deməli, burada verilib ki bizə aktivləri almaq, aktivləri ümumiyyətlə əldə etmək əslində risk deyil. Ümumiyyətlə olaraq bir inanc var. Əslində xeyr, bu belə deyil, əslində bir riskdir. Yəni hər bir şey, ümumiyyətlə hər bir aldığım, hər bir Mənim təbir fikrim mülahizə alternativ bu bir risk sayılır. Ona görə 3 də ait deyil. Amma 4-ə baxsaq Kasaikin orada qeyd edir ki, bir insanın nə olmalıdı? Biliy olmalıdı, finans haqqında daha sonra hər bir minimize ümumiyyətlə minimalaşdırmalıdı. Yəni o örçüb ölçüb bişməlidir ki, uğursuzluğun minimum nə qədər həddi olmalıdı. Yəni risk alarkən biz onun hər bir şeyini ətrafı qoyub 100 ölçüb biçməliyik. Ona görə də 4 də aittir. Aid olacaq 1 2 4. Cavabımız alacaq A variantı. Aha, növbəti sualımız, artıq ikinci tekstə keçirik artıq. Aha. Gəlin baxaq nədən gedir söhbət. Hıh. Hmm. Restoranlardan gedir söhbət. Ümumiyyətlə restoranın yaranması, ümumiyyətlə ik nələr servis olub, menyudan nələrdən ibarət olub, hansı ölkələrdə olub restoranlar ondan gedir söhbət. Gəlin textimizə baxaq. 16-cı sual. What is the passage mainly about? Mətn nədən söhbət gedir? Əlbəttə ki, restoranların tarixindən gedir söhbət. Çağımız olacaq C variantı. The history of restaurants. 17-ci sual hansı statement düzgün deyil? Aha. Tensesdə məqam düzmə dilmətində gəlin baxaq. Paris restaurant started to serve other food. Yəni Paris restoranları başqa yeməkləri verməklə mi başlayıb? Mhm. Mm Paris sözünə axtaraxəyə cümlədə baxsaq. Aha, Paris is that aha Paris changes that in aha 1765 he opened a place in Paris that sold soups. Nə satıb? Suldu. Paris ilk öncə sup satmağa başlayıb. Supların alqı-satqısı ilə məşğul olub. Yəni menyuda ilk olar supu şey elə amma nədir burada? The chef offered. Əslində burada əlavə yeməklərin də olduğu qeyd edilib. Sonra on the on his stdin he used to term testosterone to describe what he was telling. Aha, these soups were conservative. Aha, adlandırıb. Əslində qısa bir şeydirsə bunu yaza bilərdi. Aha. Baxın, cümlənin cavabı burada verilib a tələsməyək çünki the restaurants in paris began to serve food other than soups başqa bir e, suplara nisbətən başqa yeməkləri çünki began başlayıb deməli nə olacaq bu statistic məqamımız stat statement düz olmuş olacaq the british began to take the model of the french yə görə britaniyalar britaniyalar görə parisdər götürüblər mi onlardan bir növ ilham alıblar Ah, Paris began creating elegant restaurants for the rich. Aha. The British began to copy the French. Bəli, so həmsə cavabı verilib. Aha. Deməli, bu da doğru olmuş olacaq. C variantına baxaq. Menu 1780-ci ildə başlayıb. Aha. 1780-ci ilə baxsaq əgər, indi aha, 1780s minus start to appear. Bəli göstəriş verməyə, appear ney gö göstərmək, canlımmaq gedir. Bəli, budur düz olacaq. Gəl səhifəmiz hansıdır? 1965-ci. Bu da was full of inns. Aha. 1965-ci ildən sonra artıq daha çox məkanların açılması. Baxın, bəlli burda in 1765 he opened the place in Paris that self soups. Aha. Baxaq görək. D variantı. Xeyr, əslində full of olmur. Baxın, səfəli cağımız olacaq D variantı. Çünki 19-ci ildən sonra hələ bir növ xırda-xırda dükanlardan ibarət olmuyor əksinə. Restoran sözünün adı, yəni nazvaniyəsi bir növ dəyişilib. Burada da bəli, bu olan yer Parisdə. Nə oldu? Bağıqda bu cümləni oxudum, tekstin əvvəlində. Baxın bu cümlə. I opened a place that Paris that sold soups. Elə bu sualımızın da cavabı 7. Bəli, doğru olmuş olacaq. Bu da doğrudur. Cavabımız olacaq D variantı. Yanlış olan. Aha. 18-ə ötürdüm. Extend, extend yaymaq deməkdir. Ötürmək, yaymaq. Extend genişlətmək. Cavabımız olacaq ona yaxın olacaq cavabımız. Sinonim spread olacaq. 19. Information presented in the first paragraph says that. Aha, görə ilk paraqrafda bizə nədən gedir söhbət? Əlbəttə ki, söhbət bizə nə gedir? Mətnə əgər diqqətlə baxsaq, əvvəllər restoranlar olmayıb, ümumiyyətlə heç. Ümumiyyətlə baxın, 1700 before 19 ay yox. Before 1765 there were no restaurants. Baxın, sualımızın cavabı bu olacaq elə. Yəni 1765-ci ildən əvvəl restoranlar mövcud deyildi, yox idi. Ona görə olacaq there was no place to eat food. Düzgün cavabımız olacaq D variantı. 23-cü sual The first thing which is called in restaurant. Əh, ilk yeyilm, ilk istifadə olunan restoranda nədir? Əlbəttə ki, only served the soup. Bunu bayaq da qeyd etdiyimiz kimi, ən asan, ən rahat əmələ gələn yemək, sup olduğu üçün ilk olaraq suqdan başlanmışdır. Və istədim testimizi bitirdik. Əndi yani gəlin qrammatika testlərimizə başlayaq. 21 açıq tipli test artıq. Antonym deyirsə, invader, occupant işğalçı deməkdir. Bunları çıxacaq sinonimdir. Aha. Gloomy happy. Bəli, bir növ gəmgin və xoşbəxt bəli, ikini aid edəcəyik. Gəlin yazaq 2. Release occupy. Bunlar da belə bir işğal etməkdir, birisi də birini təmin etmək. Bəli, bu da daha bir aid olacaq. Toplaşmaq, assembly də bir növ toplaşmaq mənası gedir. 4 aid etməyəcəyik. Legend and fable. Xeyr, bunlar da legend. Legend bilirik də nədir? Aha. Ve sonda da mend and break. Bunlar da e, sındırmaq ve düzeltmek. Repair sözüne sinonimdir. Cevabımız olacak 2, 3, 6. 2, 3, 6. Antonimler bizden soruşurdu. Nöbet sual 22. They had nothing to guarantee the loan, but they banker to give a loan. Mm -hmm. Bu ne demektir? Deyir ki, banka deməli qara garantiyə durmurlar borc verməklə bağlı amma onlar banka bətəy they... aha banka borc verməyin garantiyasını vermirlər zaminliyin durmurlar amma verəcəyinə dair bir növ söz verirlər bir növ ə, necə deyirlər? Yəni söz verirlər ki bir növ ə, yəni bu məni yerinə yetirəcək bir növ xahiş kimi bir növ ə, necə demək olar əslində bir razılıq kimi götürsək əgər birə baxsaq convince edildi convinced aha convince inandırmaq deməkdir believe sözünün sinonimidir yəni ki banka garantisini ver borc verməyin garantisi vermir amma banka borcu verəcəyinə dair inandırmaq yəni inandırır ona görə bir ayət olmuş olacaq persuaded bir növ ə, irəli sürbək yəni necə deyirlər yəni ki persuade də convince ilə sinonimidir yəni bu da inandırmaq deməkdir yəni bir növ ə, onu sözü anlatmaq, onu yola gətirmək, başa salmaq mənasına gəlir. Bu daidə da olmuş olacaq. Aha. Pretents isə ittiharı yerə sürməkdir. Bunun heç bir əlaqəsi yoxdur. 3 səhvdir. Həmçinin 4-ə də baxsaq, əgər qarşısını almaq, məni olmaq deməkdir. Bunun da heç bir əlaqəsi yoxdur. Əksinə, inandıracaq. Cavabımız olacaq 1 və 2 ə necə deyirlər üstün dərəcədə yəni müqayisə üstünlük dərəcəsindən istifadə olunub buna görə 2-ni aid edəcəyik 3 ayda baxsa yer my students as well as as well as bağlayıcıdır adı dərəcənin bağlayıcısıdır i myself əlbəttə ki birinci tərəfə yox ikinci tərəfə uyğun yazırıq aynə də artı istifadə olunur ona görə də 3 ona görə səhvdir which of these cars do you prefer bəli burada heç bir problem görsənmir aha 2 və 4 Beşa baxsaq, eğer, some of the furniture are both from Spain. Furniture ümumiyyətlə mebeldir, style men ismidir və some of. Some ilə də vermişəmsiniz, some cəmi cümlə ilə olmalı xəbəri. Cavab olacaq 2 4 5. 2 4 5. Növbət sualımız 24. Aha, cavab verməliyəm. Not only my friends but also my classmates speaks English. Ər təsdiqləyirəm ya da əksini iddia edirəm. Bura aid olacaq nə? Sonla verəndə uh, my friends olur nə? S məsələn, my friends deyirəm, cəmdə verəm, amma mənim məsələn kuz, mənim əm oğlu, dayı oğlu vəs-və yəni kuzenim deyirəmsə, əgər bəli, təkdə olacaq və does ilə istifadə olunacaq. Ya da deyirəm so do I. Bunun heç bir fərqi yoxdur. Ona görə bir düz olacaq. Nor does my nor does my close friend. Nordusa bu inkarda olacaq. Nor my, nor nor metaniederlən olmalı idi, norla yox, nieder olmalı idi. Ona görə kis səhvtdəsində. 3-ə baxsaq həpsə əgər my cousin does too, bu ümiyyətlə bu cür şəkildə istifadə olunmur. Ayrıca doesla vermişəmsə, to da niyə istifadə edeyim? To sonda to olmur. Bu da səhvdir. Don't say bəli, burada heç bir problem yoxdur. Dostlarım danışır, cəmdə verirəm don't say. Bəli, bu düzdür. Biraz böyük götürdüm qrupları nə isə. My cousin doesn't either. My cousin doesn't either. Eee biz bilirik ki either-dən. Either və neither. Bunlar hər halda inkar cümlədə düzəlir, amma bu bu şəkildə olmamalı idi. Yəni həm doesn't vermişəm, həm either vermişəm, iki inkar bu bu şəkildə olmamalı idi does he ümumiyyətlə cümlənin interroqativ sualə cavab verəndə mən bunu du yox inkarla verməliyəm. Olmalı idi don't say. 4-ü götürdüyümüz kimi 7 və 8-ə baxsaq burada hansı düz olacaq? Əlbəttə ki, 7 düz olacaq. Çünki bat my cousin does. doesn't yox. Təsqiq bir şey deyəcəm. O olacaq bat bat çünki burada inkar artıq zətn bildirir. Ona görə bat my cousin does olacaq. Cavabımız olacaq 1. Qo tamamız olacaq. 1 4 Aha, 25-ci sualımız tip sualımızla artıq bitiririk tapşırığımızı. Burada bir story düzəltməliyik, yəni hekayə düzəltməyimiz lazımdır. Gəlin baxsaq, ilk öncə nəqli tip sualına başlamalıyıq, yəni başlayaq 5-lə. Man was looking out of his window. Kişi pəncərəsindən kənara ətrafa baxırdı, çölə bahirə baxırdı. Sonra O baxdı gördü ki, he noticed that there was a snail on one of his plants. E, deməli, bitkisinin üzərində bir e, iblis gördü və görəndən sonra nə etdi? So, he took the snail and threw it as far as he could. Yəni iblisi götürdü və bacardığından da uzağa qədər nə etdi? Tulladı. Bacardığının da uzağına tulladı ki, yəni yox olsun. Daha sonra o 10 il keçəndən sonra 10 years later 10 years later the old man the heard a sound on his window 10 il keçəndən sonra deməli kişi pəncərəsində gördü ki yenə bir səs eşitdir yaxınlaşandan sonra aha when he looked up so a very cross snail who looked at him and said aha qarşısında bir ə, yenə baxandan sonra qarşısında bir yenə iblis gördü və ona baxaraq dedi. Nə dedi? Hey, why did you do that for? Aha, bunu bir növ nə üçün etdin? Yəni səbəbi nə idi? Sonuncu da olacaq, deməli 4. Belə maraqlı bir hekayə, qısa, short olsa da maraqlı bir hekayəmiz oluşdu. Aha, testimiz bura qədər. Ümid edirəm hər bir şey anlandı, sizə aydın oldu. Birsonrakı videolarımızda görüşməyə ümidilə ə ümumiyyətlə fikirləriniz hər biriniz mənim üçün önəmlidir. Diqqətiniz. Kanalıma like atmağı unutmayın. Videonu bəyənməyi unutmayın. Daha bir sonrakı videolarda görüşmək ümidi ilə sağ olun. Aha, mənim tez izahatım. Bura qədər ümid edirəm hər bir şey aydın oldu. Əlavə suallarınızı yer onaça şərh bölməsə qeyd etməyi unutmayın. Videonu da bəyənməyi qətiyan yadınızdan çıxarmayın, çünki sizin hər bir fikriniz, hər bir diqqətiniz mənim üçün əhəmiylidir. Elə birsonrakı videolarda görüşmək ümidi ilə hər birinizə bayramınızda bir daha təbrik edirəm. Nice mutlu illərə. Əziz tələbələr, birsonrakı videolarda görüşmək ümidi ilə sağ olun, hələlik özünüzə yaxşı baxın.